Ötən il Respublikada ümumilikdə 212.600 ton üzüm yığılıb. Ənənəvi üzüm yetişdirilən Samuxda da məhsuldarlıq yüksək olub. Bundan irəli gələrək rayonda üzüm bağlarının sayısı genişləndirilir. İndi biz quru budama eləyirik. Quru budamanı etməkdən ötürü barmaqlar düzgün seçmək lazımdır ki, o məhsulu gözəl versin, yaxşı versin. Bax, biz burada məsəl üçün keçənlər bu barmaqları götürmüşük, məhsulu almışıq. İndi də biz bunu buradan çıxardıb, təzənin bu barmaqları saxlamalıyıq ki, bizim məhsulumuz gözəl olsun, yaxşı olsun. Məsəl üçün qabıq soyma deyirlər. Bu qabıq nəyə görə soyulur? Ona görə soyulur ki, tənək nəfəs alsın. Bunu soyandan sonra dərmanlanma işləri gedir. Dərmanlanma işləri gedəndən sonra biz burada artıq gəlib bağlama işlərini həyata keçirməliyik. Samuğun üzüm bağlarında becərmə işləri aparılır. Tənəklər budanır, tinklərin dibi bellənərək gübrə verilir. Bu burğudur. Bunu kəsirik, budama eləyirik. Tənəkləri bağlamaq üçündür. Yəni, quru budama üçündür. Quru budamada o deməkdir ki, yəni, məhsulu ağaçlarını bağlayırıq, məhsulu gətirəndə yəni, ağırıq bası vəyməsin görə. Yəni, onun üçün bağlanı istifadə edən. Elə ölçüsü də ki, fərqi yoxdur. Elə gözə yarı kəsirik, bağlayırıq. Yəni, bağlama kimi, kəndir kimi istifadə olunur da, ta ki, kəndirdən yaxşıdır. Mart ayında göz açmamış, tənəklər pıçurramamışdan bağlayırıq ki, yəni, sonra gec olanda pıçurları tökülür, məhsulu yaxşı vermir. Amma vaxtında bağlayanda məhsuldar olur, yaxşı olur. Samuxda mövcud üzüm bağlarının sahələri də genişləndirilir. Bunun üçün ayrılan 50 hektar ərazidə şumlama işi başa çatıb. Yazda həmin əraziyə yeni üzüm tinkləri bastırılacaq. Samux rayonunda əsasən texniki, qismən isə süfrə üzüm sortları yetişdirilir. Ötən il fermerlər tərəfindən hektardan təxminən 7-8 ton məhsul əldə olunub. Məhz elə bunun üçün də bu il fermerlər tərəfindən 40 min ədəd üzüm tənəyinin əkilməsi planlaşdırılır. 40 min tinkimizi müəyyən bir maksimumuz var bu sahədə əkəcəyik. Və ümumiyyətlə, gələcəkdə Allah qoysun, mart ayında başlayıb quru budamalarımıza başlayacaq. Ötən illəri məhsullarımız çox gözəl oldu, keyfiyyətli və şəraba tam keyfiyyətli üzüm becərdik və təhvil verdiyi şərab da bundan. Ona görə də, məsələ, Şardini deyilən üzüm sortumuz var, Fransadan gəlibdir. O sortdan çilik tikmişik, onu artırmaq məqsədimiz var. Kabarni deyilən üzüm sortumuz var, o sortdan da çilik tikmişik, artırmaqdır fikrimiz, gələcəkdə məhsuldarlığımızı artırmaq üçün, yüksəltmək üçün. Ötən ildən başlayaraq dövlət tərəfindən üzüm əkən torpaq mülkiyyətçilərinə verilən subsidiyalar artırılıb. Bu da rayonda üzümçülüyün inkişafına stimul verir. Fermerlərin həmin təcrübələri var üzümün becərilməsi qaydalarına görə təcrübəli fermerlərdir. Və ona görə də üzüm bağının becərilməsinə diqqət də var. Dövlət tərəfindən də elə fermerlərin özləri də maraqlıdırlar. Və bugün də üzüm becərilməsi davam etdirilir. Hektara bu dəqiqə 240 manat subsidiya verilir üzüm bağlarında və bu da belə deyim, üzüm bağı üçün fermer kömək eləyir. Samuxda ümumilikdə 922 hektar üzüm bağı var. Onun 420-sində süfrə, qalanında isə texniki sort üzüm becərilir. Ümumilikdə isə ötən il rayonda üzüm bağlarından 10.500 ton məhsul götürülüb ki, bu da hektardan 138 sentner deməkdir. Elnur Vahidoğlu, Semir Əlizadə, Samux.